Xarici mühit sərt olduqca orada tək başına qalmaq müddəti də qısalır və bu şəraitdə sağ qalma insandan daha gərgin mübarizə tələb edir. Söz yox ki, bu şəraitdə hər bir səhv insana baha başa gəlir və hətta onun ölümü ilə nəticələnə bilər. Bu şəraitdə insanın sağ qalma bilikləri, onun iradəsi, əzmkarlığı, fiziki hazırlığı, dözümlülüyü və yaradıcılıq qabiliyyəti əvəzsiz rol oynayır. Lakin bu şəxsi keyfiyyətlər də həmişə onun köməyinə yetmir. Çünki insan bu şəraitdə donmadan, aclıqdan, susuzluqdan, vəhşi heyvanların hücumundan və dişləməsindən ölür və bu şəraitdə necə davranmaq lazım olduğunu bilmir. Hər hansı tipli ərazidə olan insanın sağ qalması bu faktorlarla bağlıdır. Bunlar sağ qalmaq istəyi, biliklərin düzgün istifadəsi, hər hansı şəraitdə düzgün davranma tələblərinə əməl edilməsi, yerli şəraiti bilməsi, təşəbbüskarlılıq və düşüncəli hərəkət, intizamlılıq, planla hərəkət etmə bacarığı, səhvləri təhlil etmək və nəzər almaq bacarığı. Hər bir səyahətçi marşrutundan, onun müddətlərindən və coğrafi yerləşməsindən asılı olmayaraq qəza vəziyyətinə hazır olmalıdır. Burada təmkin, düşünülmüş hərəkətlər çox vacibdir. Təhlükə qısa zaman kəsində yarandıqda insan hissi səviyyədə hərəkət edir və sağ qalmaq instinktinə tabe olur. Uzun müddətli sağ qalma məcburiyyəti əksinə düşünülən, planlı hərəkətlər tələb edir. Çünki gec-tez elə bir an gəlib çatır ki, həddən artıq fiziki və psixi gərginlik insanı müqavimətin mənasızlığı fikrinə gətirib çıxarır və onu həyatı uğrunda mübarizədə passiv edir. Öz qüvvəsinə inamını itirən insan həyatına laqeyd yanaşır və təhlükələr, ölüm artıq onu qorxutmur. Yaşamaq istəyi dərk edilərək məqsəd yönlü olmalıdır. Burada insanın köməyinə onun hər bir sahədə bilikləri gələ bilər. Bu biliklər bacardıqca geniş olmalı və astronomiyadan tutmuş tibb biliminə dək, təbiətdəki bitki və heyvanların yeyilib-yeyilməməsinə dək, onlardan qidanın necə hazırlanmasına dək əhatə etməlidir. Yadda saxlamaq lazımdır ki, məsələn, tayqa şəraitində sağ qalma üsulları səhrada sağ qalma üsullarından kəskin sürətdə fərqlənir. Səyahətçi kompassız hərəkət etməyi, yolunu ulduzların səmadakı vəziyyəti ilə uyğunlaşdırmağı, çaylarda, meşələrdə tilovsuz və tüfəngsiz ov ovlamağı, özünü su ilə təchiz etməyi, təhlükədən qorunmağı və digər bir çox şeyləri yaxşı bacarmalıdır. Bütün bunları sadəcə bilmək azdır, onları praktikada həyata keçirmək bacarıq olmalıdır. Ona görə də səfərə çıxmazdan əvvəl, praktika olaraq bu nəzəriyyə biliklərini sınaqdan çıxarmaq, real vəziyyətə yaxın olan şəraitdə təlim keçmək lazımdır. Yola götürəcəyiniz bütün əşyalar praktik olaraq sınaqdan keçməli və lazım gəldikdə əvəzlənməlidir.